Mən Rəmziyə xanıma üzülürəm. Nə qədər onu qınasam da, Rəmziyə xanım kimi bir ana bugün bu durumda olmamalıdır. Həyatda hər kəsin səhvi var, Ayşə. Mən səndən rica edirəm. Ayşə, gəl studiyaya, gəl anana sarıl. Anadan gözəl yar olmaz, abala. Bu ana nə qədər pis ana da olsa, o səni yalnız qoymayacaq, ay Ayşə. O kepkanı qoy başına, gəl sarıl anana, yaxşı, üzünü göstərməyin. Qoyun gəlib sarılsın anasına. Eynəyini də tax. Qoymayacam, Eynəyini də tax, Ayşə. Ölümünə də olsa gedəcəm. Ölsən bilə uğrunda gedəcəm, Ayşə. Qoymayacam səni tək. Ayşə yeni çevrəsinə görə çıxmır efirə. Dedi, ölərəm, efirdə üzüm görsənməsin. O istəmir ki, yeni üzü görsənməyəcək. Xoş qədər pam söz versə görsənməyəcək. Yeni çevrəsi istəmir onu efirdə görsün. Mən onu Ayşə, səninə zulümlərlə baxdım, sizi böyüttüm, sən bilirsin ay Ayşə. Ayşə, bir əgər ana yerinə qoyarsan, nə olur qızım? Nə olur Ayşəm? Ayşəm, nə olur qurban olayım yola? Gəl bura Ayşə. Ayaqlarını Ayşə, sən anasan, 9 ay səni bətnində saxlayan qadın. Ayaqlarını altına qurban olayım ay Ayşəm. Əməklərimi püç etmə Ayşəm, beni öldürmə ay Ayşəm. Dön Ayşəm, dön. Kısa deyəsən bir ara var. Yolun olunda öləm bir ara var Şahin. Yolun uğrunda öləm Ayşəm, nə olur Ayşəm, beni bugün de tek bırakma Ayşəm. Nə qədər insan sənə desə ki, mən sənə həyat verəcəm, mən sənə nə bilim, nə verəcəm. İnanma onlara, onlar hamısı boş şeylərdir. Səni dəlicəsinə sevən, sənə aşiq olan, sənin üçün ölümə gedə biləcək tək varlıq anadır, qızım. Tək varlıq anadır, özündə anasan axı. Sən anasan, düzdür, darıxırsan uşaqların üçün, balaların üçün darıxırsan. 9 ay onları bətinində saxlayanda o həyəcanların, o ağrılarını unutmamısan, düzdürmü qızım? İndi anan səni istəməyə bilər, sual verirəm sənə. Ana səni istəməyə bilər, Ayşə, hə? İstəməyə bilər, bala. İstəməyə bilməz, mənə ver mikrofonu. Bir sağıma baktım, bir sol yanım. Yüreğim sızladı.